Salam, hər vaxtınız xeyir olsun. 26 noyabr 2023-cü il tarixdə 9-cu sinif buraxılış imtihanı üzrə ingilis fənindən master skulun sınav imtihanı izahını verirəm. Gəlin ilk öncə dinləməni qoyum, dinləyək. Mətni diqqətlə dinlədikdən sonra ona aid olan tapşırıqları yerinə yetirin. Global warming is the climate change. In other words, the increase of the heat in the Earth's atmosphere. Scientists have been working for years to stop its effects on the Earth. There are so many ways to help stop global warming. First of all, you should stop wasting energy like electricity and gasoline. You had better turn off the lights or electrical devices if you don't need and walk or bike for short distances. Moreover, you should reduce the carbon dioxide emissions in the atmosphere. You can grow more plants which need carbon dioxide to grow. Finally, we had better integrate the three R's, reduce, reuse, recycle rules into our lives. Reduce the amount of your rubbish. You shouldn't buy unnecessary things in the market, and you can sell or donate unwanted items in the house. Reuse the items such as jars, pots, newspapers, carrier bags, packaging paper, etc. Classify the rubbish as paper, plastic, metal, and glass. In that way, you will help these items to be used again. Aha, keçək indi mətnimizə. Bu da bizim mətnimizdir. Global warming is the climate change. Global sləşməsi, yəni iqlim dəyişkənliyidir. In other words, başqa mən digər sözlərdə atmosfer, yer kürəsində atmosferin dil hərarətindir artırması və scientists have been working for years to stop its effects on the earth. Yer kürəsində onun effektləri, yəni dayandırmalıdır illərlə, yəni alimlər çalışır ki, dayandırsın. There are so many ways to help stop global warming. Yəni çoxlu bir yollar var kömək etməyə dayandırmaq üçün, məsələn, global istiləşməni. First of all, yəni ilk öncə you should, sən gərək nə etməlisən? Enerjini və gazolindi elektrik yəni neyinəməlisən dayandırmalısın, yəni wasting, xərcləməyini dayandırmalısın. You had better turn off the lights. Yaxşı olar ki, neyinəməlisən, işıqları söndürməlisən və yaxud elektrik qurğularını. If you don't need and walk or bike for short distance, yəni əgər yəni ehtiyacın yoxdursa gəzməyə və yaxud yəni qısa məsafəyə, yəni velosipedlə sürməyə. Moreover, daha çox məsələn, deyir ki, you should reduce the carbon dioxide emissions. Nə etməlisən? Sən carbon dioxide emissions nə deməkdir? Emissions bu o deməkdir ki, carbon dioxide yəni emissiyaları azaltmasan atmosferdə. You can grow more plants which need the carbon dioxide to grow. Yəni karbon dioksidə deyə yetişdirilməsinə deyə ehtiyac olan sən yəni becərməlisən daha çox bitkilər. Finally, so məsələn sonda bir dəqiqə we had better integrate. Aha. Sonda inteqrasiya eləməlisən və bizim yaşayış qaydalarına reduce the rubbish, zibilləri azaltmalısan, zibil miqdarını, yəni vacib olmayan şeylər marketdə, məsələn, gərək yoxdur almağa and you can sell or donate unwanted items in the bag. Yəni istəməyən əşyaları, məsələn, evdə nə etməlisən, sata bilərsən və yaxud bağışlaya bilərsən. Reuse the items such as drawers. Nə demək istəyir burada? Yenidən deyil istifadə edə bilərsən. Jars. Jars nə deməkdir? Jars, məsələn, bankaları, pots, məsələn, qabları, newspaper, carrier və s. Burada bir-bir addan çəkir. Classify
classified rubbish as paper, plastic. Yəni təsnif eləməlisə, qruplaşdırmalısan, məsələn, şüşəni, plastik, metalı və s. danışır. You will help this item to be used again. Yəni yenidən də istifadə olunmasına deyil səni, yəni kömək edəcəksən. İndi keçək mətnimizə. Deyir ki, mətn nədən bəhs olunur? Karbon dioksiddən danışmır orada. Xeyr. Məsələn, 3 Rus burada da haqqında danışır. Qlobal istiləşmə onun həllini danışır. Cavab burada C variantıdır. Bir dəqiqə bunu düzəldim. Bəli, burada cavab C variantıdır. Məsələn, səhərdən qlobal istiləşməsi haqqında danışır. Sonra ikinci sualımıza baxaq. Which stains are true according to the passage? Deyir ki, jars, pots, newspaper, bags can be used items. Baxaq görək nə deyir. Məsələn, bankaları, qabları, çantaları reuse, yəni yenidən istifadə edə bilərsən. Bəli, bir, məsələn, bir düzdür var idi orada. We should store waste energy like bəli. İki də doğrudur cavab C variantı. Yəni biz neyin eləməliyik? Dayandırmalıyıq da enerjinin itkisini, qazolini. Deyir ki, we should increase the carbon. Məntiqlə də fikirlərsək ki, məsələn, karbon dioksidi necə artırmaq olar? Atmosferə ziyandır. Və yaxud deyir ki, decrease of the atmosfer istiliyini artırmasın qlobal istiləşmənin. Xeyr. Cavab 1-2-dir burada. Üçüncü suala baxaq. We can sell or donate envoy. Bəli, bir düzdür ki, biz sata bilərik və yaxud bağışlaya bilərik istəməyən əşyaları var idi orada, itemları. We had better integrate the rules. İki də doğrudur. Məsələn, biz yaxşı olar ki, inteqrasiya eləyək. 3RC burada qaydaları danışır bizim həyatımızda. Və deyir ki, we needn't classify the rubbish as paper, plastic, metal and glass. Yəni, bizim ehtiyacımız yoxdur. Yox, elə bir şey yox idi. Bizim ehtiyacımız var əksinə, məsələn, rabişləri təsvin etməyə, qruplaşdırmağa, plastikləri, metal qabları. 3 səhvdir. 4-də baxaq. You can grow more plants. Burada er olmalıdır, more yazmalıdır. Plants which don't, yox. Don't olmaz. 4-də səhvdir. Yəni, hansı ki ehtiyacımız olmayan karbon dioksidi, yox. Burada 1, 2, Y variantı. Dördüncü suala baxaq. Deyir ki, what shouldn't we buy in the market? Nədir almamalısan, məsələn, marketlərdə? Unnecessary things. Yəni, vacib olmayan əşyaları almaq lazım, almamaq lazımdır. Beşinci suala baxıram. One of the ways to help stop global warming. Aha. Deyir ki, məsələn, global istiləşin dayanlandığı yollarından biri də, yəni, kömək etməyimizə. Bəli, A variantı burada cavab. İki dəqiqə. Məsələn, işıqları söndürməliyik və yaxud nə etməliyik? Elektrik qurğularını da həmçinin söndürmək vacibdir. Keçək indi növbətisinə. İki dəqiqə. Altıncı suala baxaq. Adjective. One adjective distance. Baxaq görək distance, məsafə. Məsafəyə hansı idi burada? İki dəqiqə. Məsafə sifətini təyin etmək lazımdır. Baxın, short. Short distances. If you don't need and walk or buy for short distances. Burada qeyd eləyim. Short. Short. Burada isə short. İndi isə keçək 7-ci sualımıza artıq qramatikadır. Bu 7-ci sualımıza singular. Təkdə olan isimləri istəyir bizdən. Təkdə olan isimlərə baxaq. A variantı səhvdir. The birds olmaz. Birds quşlar deməkdir, cəmdir. Cavab B variantı this man, bu kişi. C variantı da justice, getdi. D variantı da polis, həmişə cəmdə olan isimdir. Glasses dedi ki, S var və xəbər də polis də cəmdə də olmaz. Cavab B variantı da təkdə olan isim. 8-ci sualda better than. Aha. Və fikir verirsiniz, isim gəlməyib. Nöqtələr veribsə, deməli, feildir. B-ni, C-ni, Y-ni, məsələn, D-ni çıxdıq, qaldı A variantı. 9-cu suala baxaq. Həsən, fikir verirsiniz, vergül veribsə, deməli, xitaf verirsə. Xitaf verirsə,
Burada məsələn qardaş öz-özünə deməz ki, məsələn Həsən zəng elə, yəni sənin qardaşına. Burada isə cavab 9-da A variantıdır. İndi isə keçək 10-cu suala. Göbəkli, məsələn, tabi is one of the oldest. Sifətin üstünlük dərəcəsindədirsə Z artikl olacaq. In the world, səma bildirən, sky-dır, world-dır, moon-dır, earth-dır. Bunlarla biz artikl verməliyik. Təbii ki, Z artiklı, cavab da Y variantıdır. Sonra isə keçək 11-ci suala. Ölkü adlarının qarşısında artikl olmaz və həmçinin antişəhəratdan da olmaz. Cavab C variantı. Keçirik indi 12-ci sualımıza. Boys isim cəmdədir və xəbər də nədir cəmdədir? Evrini çıxdıq. Məsələn, everyone-ın everyone-ın çıxdıq. Everyone-ın everyone-ın çıxdıq. Qaldı all, boys, some. Cavab da D variantı. Some, cəm isim cəm xəbər. Boys da həmçinin cəm isim cəm xəbər. All da həmçinin cəm isim cəm xəbər. Fikir versiniz, boys da cəmdədir, xəbər də cəmdədir, uzlaşmalıdır. 13-cü suala baxaq. Salt burada nədir? İsimdir. Deməli, daha doğrusu törəmələrdən sonra biz ismi verməli deyirik. Qaldı nə? D ilə Y arasında. Salt da burada tək isim olduğuna görə burada it olmalıdır. Cavab da Y variantı. Deyir ki, mənim evdə duzum yoxdur. Mən getməliyəm və bunu almalıyam. Neyi? Bu it də Salt'u burada əvəz eləyir. 14-cü sualın izahına baxıram. Possessive case nədir? İsmi yəlik halıdır. Ətzi İskəndərovs, ətzi. Deməli, İskəndərovların deyir. İskəndərovların soyadı burada nəzər tutur. Soyadlarında da OK, S apostrof olmalıdır, bir doğrudur. Children's, hey, children's da apostrof S olmalıdır, iki səhvdir. 3 doğrudur, Kenan'ın valideyni düzdür, bir şəxsdən danışır. Məkan bilən ifadələrdə, məsələn, əsli bakers, butchers, hairdressers. Bunlarda isə biz apostrof S verməliyik, apostrof S. 400-dür. She has got fail gəlib. Got-dur, been-dir. Bunlardan sonra biz istifadə edə bilmərik. 1-3-4 D variantıdır. Keçək indi 15-ci sualımıza baxaq. 15-ci sualımıza definitionlar verib. Follow, agree, remember. Remember nədir? Xatırlamaq. Nəyəsə deyir, yaddaşında saxlamaq. Bir, məsələn, 3-də A olacaq. Agree, razılaşmaq, yəni eyni fikirdə olmaq. 2-də B, 1-də isə C. 1-C, 2-B, 3 isə A. Cavab A variantı. Keçək indi 16-cı sualımıza. Money. Money sayıla bilməyən isimdir. Deməli, main-dən F-ünü çıxdıq. Much, a little. 1 ilə 4 cavab D variantı. Elitindən maç sayıla bilməyən isimlərlə işlənir. 17-ci suala baxıram. Friends burada da yenə cəmdə olan isimdir. Very much, a lot, ümumiyyətlə a lot-dan sonra qeyd edilən zərf işlənir. İsim gəlməz a lot-dan sonra. Elite də uncountable isimlərlə, yəni sayıla bilməyən isimlərlə işlənir. Maçı da çıxdıq. Burada cavab C variantı. 18-ci suala baxıram. Zən bağlayıcısı var. Zən bağlayıcısı müqayisə dərəcəsindədir sifətin. Deməli, strongdakı tək heyecalı sifət olduğundan stronger er olacaq. Zemos üstünlük dərəcəsindədir. Z strongest üstünlükdür. Match adidir. More, bayaq dedim ki, more çox heyecalı sözlərin ifadə olunur. Er isə tək heyecalı. 19-cu suala baxıram. As adi dərəcəsi isə beautiful olacaq. 20-ci suala baxıram. Battle. Battle nə deməkdir? Battle qeyd edilən dəftərimizə döyüş deməkdir. Battle döyüş. Brain. Brain isə təbii ki, məsələn, beyin deməkdir. B isə arı deməkdir. Gəlin indi baxaq. Battle. A fight between armies. Bəli, ordular arasında savaş deməkdir. Bir də B. Deməli, C-ni çıxdıq, A-nı çıxdıq. C-ni, A-nı, Y-ni çıxdıq. Bir də B, sonra braindəki beyin, the organ inside the head, bəli, başın içində olan orqandan söhbət gedir. 2 də C, 1 B, 2 C, cavab D variantı tapıldı artıq cavab. 21-ci suala baxıram. Uncountable nouns nədir? Sayıla bilməyən isimlə. Policeman sayılır, children sayılır.
fish sayıla biləndir, closet sayıla biləndir, cavab avant, history, baggage, furniture bunlar sayıla bilməyən isimlərdir. Geçirəm indi 22-ci suala. Zən bağlayıcısı var, yenə adverb istəyir bizim sifət. Zən bağlayıcısı varsa, deməli most-a çıxırıq. Very adi dərəcədir, much adi dərəcədir, slowly adidir, cavab D variantı, more slowly. Keçək indi mətnimizi uşaqlar. Demary Sales is a ship that sailed from New York. Aha, 1872-ci ildə İtaliyadan New York'a, məsələn, sailed nə deməkdir? Yəni, belə deyim də, üzdü, yəni, gəmi deyil, üzdü. 1872-ci ildə New York'dan İtaliyaya, belə deyək də, Sailing Mary deyil, gəmisi deyil, üzdü. This ship was found in the Atlantic Ocean'da deyil, yaradılmışdı bu gəmi. Hansı ki, məsələn, heç, məsələn, no one on board, yəni heç kim yox idi, məsələn, göyərtədə də belə deyək. The mystery of what happened to the people has never solved. Yəni, nə baş verdiyini insanlar, məsələn, heç nə həll edə bilməmişdi sirrini. Nə baş verdiyini, məsələn, bilmirdi. And this story has become one of the main from, bütün vaxt deyil, hekayə ən məşhur sirlərdən biri olaraq qalmışdı. İkinci, məsələn, baxaq, görək, ikinci paragrafda nə deyir? Okay. Samaria Callis was equipment, world boss sailing and steam power. Aha, deyir ki, Mary Sales, məsələn, təchiz deyil, olunmuşdu yelkənlə, hər iki yelkənlə və buxar gücünə. Məsələn, 1861-ci ilə Nova Scotia'da tikilmişdi gəmi və successful voyage before, 1872-ci ildə, yəni, crew nə deməkdir? Crew, yəni, heyətdə ekipaj yox idi. 1872-ci ildə ekipaj yox idi. Məsələn, and had a long story of successful voyages. Belə demək istəyir ki, yəni uzun uğurlu deyir, tarixi deyir, səyahətlərindən əvvəl 1872-ci ilə məsələn kəşf olunmamışdı. Daha doğrusu, yəni it was kəşf edilmişdi. 1872-ci ildə, məsələn, ekipajı yoxdur da, yəni yox idi. This ship was in good condition when it was found. Gəmi yaxşı vəziyyətdə idi, tapılanda. With no signs of a struggle or, məsələn, foul play. Foul play. Belə deyim də, we with no signs. Aha. Demək istəyir ki, burada yəni heç bir işarə əlaməti və mübarizəsinin gücü olmadan, belə deyək, yəni yaxşı belə deyildi, vəziyyətdə idi. Onu demək istəyir. Many stories have been proposed. İndi isə 3-cü sualımıza. Many theories have been proposed to explain what happened to the crew of the Mary Callis in its puzzling voyage. Deyir ki, yəni çox nəzəriyyələr proposed nə deməkdir? Proposed yəni təklif edilmişdi izah etməyə. Mary Callis'in deyil, məsələn, puzzle olunmuş səyahətinin ekipajlarının nə baş verdiyini, lakin heç kim deyil, sübuta yetirə bilməmişdi də, yəni yetirməmişdi. Some have suggested that the crew may have left the ship because of storm. Aha, deyir ki, bəzi have suggested, yəni təklif edilmişdi, have suggested, yəni təklif etmişdi ki, ekipaj ola bilsin ki, gəmini tərk edib. Nəyə görə? Məsələn, digər təhlükəyə və yaxud strom qasırğaya görə ekipaj yəni tərk eləmişdi fırtınaya görə. Some other people have speculated. Nə demək istəyir? Aha,
Spektulatid uşaqlar, məsələn, spekulyasiya. Spekulyasiya deyir etdi. Yəni prate, attack, aha. Pirat deyirlər, pirat balıq. Piratlar hücum elədi, ola bilsin ki deyir hücum eləyib də, ola bilsin ki baş verib hücum nəticəsində o demək istəyir. Bugün də deyir, the mystery of the Mary remains unsolved, həll olunmuş olaraq deyir qalır, and ship remains a symbol of an excellent, bəli, deyir gəmi izah olunmayan və sirli simbol olaraq qalır yaddaşlarda, onu demək istəyir yəqin ki. 23-cü suala baxan məqsədi nədir? Okey, məqsədi budur ki, C variantıdır. Bəli, səhərdən gəmi haqqında danışırıq, özü sirli gəmi, sirli əhatə olunmuş gəmi, C variantıdır. 24-cü suala baxaq, true. Deyir ki, Mary Class was built in the, məsələn, 19-cu əsrdə. Baxaq, görək, 19-cu əsrdə. 19-cu əsrdə tikilib, bəli, baxın. 1872 gedir də burada. Bəli, 1870 19-cu əsrdir. 1 düz necə deyək? Yo. 19-cu əsrdə tikilməyə baxı. Çünki baxın burada hələ 18 məsələn 1872-ci ildən məsələn gəlib. Məsələn 1-i çıxdıq. The ship necə deyək uşaqlar? The ship was found empty floating in the Atlantic Ocean. Deyir, gəmi deyir, boş idi. Boş idi. Floating, uşaqlar, bu üzmək deməkdir də. Yəni, üzürdü Atlantik Okeanda. Gəmi boş idi, üzürdü Atlantik Okeanda. Baxırıq, bir hələ bir şey var idi. Gəmi üzürdü. Gəmi boş idi, amma üzürdü Atlantik Okeanda. The ship was... Bəli, no one on board. Bəli, gəmi məsələn, deyir ki, gəmi tapılmışdı Atlantik Okeanda, lakin heç kəs yox idi da, onu nəzərdə tutur. Bir dəqiqə, mən istəyirəm ki, o cümləni tapım. İki, burada this found. Bəli, iki də düzdür də. Çünki, baxan, üzürdü Atlantik Okeanında. The ship was found. İndi, ha, düzdür də. Çünki deyir ki, gəmi deyir, boşdur, tapılmışdı. Yəni, Atlantik Okeanında üzürdü. Fikir verirsiniz, burada da yazılır ki, the ship was found in the Atlantic Ocean with no one. İki də düzdür. Məsələn, iki düzdür, ikini götürə bilərik. The ship was in bad condition. Yox. Bad condition-da deyildi. Əksini good condition-ındadır. Onu da bir dəqiqə tapacağım. Aha, baxın. The ship was in good condition. Üç səhvdir. Now we know what happened to people. Əslində, bir düzdür, uşaqlar. Üç dəqiqə. Məsələn, bir düzdür. Çünki Mary 19-cu əsrdə tikilib. 1-2 burada A variantıdır. Deyir ki, indi deyir, biz nə baş verdiyini, içində nə baş verdiyini deyir, bilirik. Əksinə, nə baş verdiyini bilmirik. Sirlidirsə, bu necə sən bilə bilərsən. 25-ci suala baxıram. What is the Mary case? Mary case nə deməkdir? C variantıdır. Yəni, bugünə qədər, yəni, həll olunmayan, tapılmayan, da onu demək istəyir, gizli, sirli gəmi. 26-cı suala baxıram. What is one possible explanation of the mystery behind to Mary, məsələn, bir dəqiqə, deyir ki, Mary Cousin deyir, arxasında sirli deyir, explanation, bir mümkündür deyir, mümkündür olan deyir, nədir deyir, explanation, izah. Baxaq, Pretty could have attacked the ship. Ola bilsin ki, məsələn, nədir ona da? Attacked, hücum deyil eləyə bilərlər. The ship could buy, sold by the captain. Yəni, məsələn, gəmi satıldı kapitan tərəfindən. Yox, səhvdir. Treasure.
Treasure nə deməkdir? Treasure qeyd edilən dəftərimizə təzyiq deməkdir. Məsələn, yox, təzyiq ola bilsin ki, təzyiq olub, bu da səhvdir. Öldürülüb, no. Have been taking, cavab burada variantıdır. Protest, yəni piratlar, məsələn, hücum edə bilər. Burada da mətində var idi. Bir dəqiqə, mən sizə göstərim. Burada var idi mətində. Some has. Aha, baxın, that a prayed attack could happen. Cavab A variantıdır 26'da. Sonra baxın, the people could have been taken by aliens. Aliens demək istəyir ki, burada məsələn, yad planetlər tərəfindən götürülə bilər. Xeyr, elə bir şey yox idi. Mətnində çəkməmişdi adını. 27-ci sual baxalım. Mary Callist. Aha. Is bu günə qədərdir hətta istifadə olunur. Xeyr, bu sirli bir gəmidir. Necə istifadə oluna bilər? Səhvdir. Heç vaxt tapılmayıb, səhvdir, tapılıb. Necə tapılmayıb ki, bayaqdan danışırıq burada. Məsələn, tapılıb. Məsələn, batdı. Məsələn, okeanda. Xeyr. Yəni, minlərdən çox, məsələn, pəsincəsləri, sənişlər var. Xeyr, cavab A variantdır. Yəni, həmçinin güclü buxardan istifadə oluna bilib. 28-ci suala baxıram. Kivəsiz, could you steam power to deyir. Well known, paragraf 1-də close meaning. Well known-ı yaxını. Well known məşhur deməkdir və burada da famous-dır məşhur. Yazın, bunu da məşhur. Famous. 29-cu sual baxın. How many years passed between the building of the Mary Sells and its mistress wait? Yəni, onun, məsələn, gizli səyahəti nə qədər deyil illər arasında, məsələn, between, yəni keçib, nə qədər illər keçib between the building of the miracles, aha, miracles-ın tikintisi arasında və onun sirli səyahəti arasında. Nə qədər illər, baxaq görək. Burada 11 il olmalıydı. 11 il arasında. olmalıydı. 11 il. 30-cu sual baxıram. The mystery of the Mary chose this mistake. Məsələn, Mary Celestine deyir, məsələn, gizli. Aha, shortdur da. Short. Bir dəqiqə. Short neydi? Sorry. Is not. Hə, qısa olub. Yəni, qısa yox, daha doğrusu bilinməyib. Mary Celestine sirisi bugünə qədər belə deyək də, məlum deyir. Qoyun onu yazın. Nə məlumdur. Və yaxud yaza bilərsiniz ki, it is unknown. Unknown. Və yaxud deyə bilərsiniz ki, it is not known to the people. Hələ də, məsələn, insanlara məlum deyil. Çevirsiniz, yəni bunu da yaza bilərsiniz əslində. It is unknown və yaxud it is not known to the people. Əgər siz olduğu kimi götürüb yazsınız, təbii ki, səhv olaraq götürüləcək. Ona görə də çalışın, sinonimlər qoyun və yaxud məhsul növdən istifadə edə bilərsiniz. Cümləni çalışın, strukturunu dəyişin. Yəni, olduğu kimi yazsınız, təbii ki, 0 bal verəcək. Cümlənin strukturunu tamamilə dəyişsəz, 1 bal, yəni bütün bal verəcəksiniz. Bu qədər. Ümid edirəm ki, sizin üçün faydalı bir video oldu. Növbəti videolarda görüşənə qədər sağ olun.